we should. Çok kalacağım ben burada. Ne kadar lazım da o kadar. Evdekiler gelecek. Zar müellim, transfer lazımdı size. Transfer. Messi boştu da, belki sen yürüye sen gelin. Bakma sen işi de. Ya, Messi ben hoşuma gelmiyor. Ve sen transferin geldi. Hop stop, hop stop. Tut. Gel. Mene buraya kadar olan merhale vacip değil. Bir de gel. Narahat olma. Her şey yakışı olacak. Düzden bilen mi Cad? Ne kadar kalacağım ben burada? Bir yak dedim de sana. Ne kadar lazımdı o kadar. Olmadı ki. Kardeşim, ben size haberdarlık edeyim. Bizim merkezde agresiyle danışmak geti kadalandı. Nicat o senden aslında. Bizim programı ne kadar tez adımlasan o kadar da tez gideceksin. Nerede böyle tez bezdin bizde? Yok eve geçsem yakıştı. Mama narahattı. Bilen bir darıxır mənc. Darıxanda gelecekler. Bildin ben gittim. Bir dakika. Bir dakika. Uslan. Bir dakika darıxma kardeş. Bəli Zahar müəllim. Gel Nicat'a otağını göster, uşaqlarla da tanış elə. Gel gidelim. Narahat olma, ben izin. Mama geldiğinden ne gelsin lan buraya? Mama... Diyecek, diyecek gelecekler. Olmaz ki. Sen belə eləməyinə ona kömək eləmiş olmasın. Mənim heç ona kömək eləmək fikrim de yoktu. Niye hamının səhvi olur da? Akşi, onun səhvi özündən başqa hamının narahat eləyir. Kardeş bu yolu gelen adamlar... Hansı yol? Bıfçı narkoman olmur. Brat. Gel, gel gel. Nece de? Hoşuma gelir. Ben orada yatarım, sen de burada yatarsan. Мы с тобой соседи. Так что проходи, располагайся. Bu da senin şkafın. Rahat edinleş. Sen de narkomansan. Biz o sözü burada işletmeliyiz. Ama he. Но это в прошлом. Səhərə kimi yatmamışsan deyəsən. Yatamadım ki. Birinci gün hamı elə olur. 5-10 gün yata bilmirlər. Onu görürsən, muxtardır. Təzə gələndə 3 gecə yata bilməyib. Amma indi elə yatır, ayı kimi. Elə xor olduyur. Otaq yoldaşları yata bilmirlər. Düz demir, ha muxtar? Ağa, sübut eləmək lazımdır, sübut. Fakt. Boş boş püləməklə olmur.
Muhtar. Əli uzatdı. Utancaqdı bu. Adın yoxdur. Nicat. Yox, danışa bilirmiş. Futbol oynayan bir tane Nicat. Uşaqlıqda oynuyordum, indi belə də. Böyümüsən indi. Uşaqla işin olmasın. Yeməvi. Yeməvi yoxsa mən gəlirəm ona. Zar müəllim, salam əleyküm. Sağ ol. Necəsiz? Neyini, nə səbəb? Yaxşıdır. Alışa biləyik. Bir yandan təpik qurub bəlkə yandı. Sağ ol. Əsəbsən sən? Yox, olsa yanmadı, ona əsəbləşdim. Yandı, əsəbləşəndə? Yox. Sındırmaqla, əsəbləşməklə cəlsəydi hər şey. Hamı xoşbaxt olardı. Neyinin bəs? Düşdüm. Əyildin, götürdün, attın zibil qabına. Sən çoxdan buradasan. Bir il olar. Darıxmısan? Mən bir ailəm də buradadır, niyə darıxım ki? Çox qardaşlar, keçirəyəm içəri. Gəl. Bəs də. Şey, gəl. Geçim içəri. Mən 92 gündür buradayam. 92 gündür ki, ayıqam. Amma əgər bir gün soruşsalar məndən ki, bu elədiklərimə görə peşmansam, belə əlbəttə ki, peşmanam. Çox peşman olacağım şeylər eləmişəm. Amma bu sağalmağa qərar verməyim, sağalma yoluna gəlib təmiz qalmağım ki, varam. Bax, bu hərəkətimə görə, bu əməlimə görə özümdən çox fəxr edirəm. Bu qədər. Hə, uşaqlar, baxış qardaşımızı dinlədik, təəssüratlarını. İndi növbə Nicatdadır. Eşidəksən. Nicat. Ay, Nicat. Növbə sən... Yox, mən danışmaq istəmirəm. Niyə? Bizə danışacaq heç nəyin yoxdur. Nə deyim? Özündən danış, bizə sən maraqlısın. Xayiş edirəm, zəng edin, indi gəlsinlər, xayiş edirəm. Əslində ilk üç aya görüş vermirik, biləsən. Amma Nicatın xətrinə həm də bir dəfə olmaq şərti ilə icazə verdik. Rahat söhbətinizi eləyim, mən gedirəm. Bəs papaq iyi gəlmədi? Gələcək. Mən papa ilə görüşmək istəyirəm. Nə sözün var mənimlə? Yo, özünlə danışmaq istəyirəm. Sağ ol. Nə sifət edirsən, Hə, geysən cəhənnəmə kimi get.
Telefon tapıp papayla özüm danışaram. Taparsan, taparsan. Göndi sen yaxşı olsan ben pis. Ha, arvadını öyrədir de sənə de. Bilirəm de birləşib hər şeyin dalına keçmək istəyirsiniz de. Uşağam ben bilmirəm. Sənə uşaqlıqdan gözün götürmür de beni. Cındırsan da sən. Ne papa, ne papa. Ölüb papa. Başa düşdün, yoxdur papa. Kazım, Kazım. Ha kurban olsun. Gel bize bir de. Gel bize. Yoxdur baba. Hamısı sənə görə oldu. Sən oğraşa görə, narkomana görə. Tüpürüm o var dövlət edən, pul adam. Allah səni öldürmüş. Meydün gəlsin səni görməyə, meydün gəlsin. Sən narkomana görə. Çıx buyurun. Kaç sən öləydin. Biləydin qardaşını görmə. Oğul nə? Papa. Kardeş, bir dakika ya. Düz eləmirsən, ey sən. Ha, lan düz eləyirəm. Əcəb eləyirəm. Ha, nə vaxta qədər onun azı ilə oynayacağıq? Ha? Bilməli deyir, atası ona görə ölüb. Yaxşı, qışqırma. Dedin, nə oldu? Nə keçdi əlbə? İndi onu burada saxlamaq çətin olacaq, kardeş. Ha, o mənim problemim deyir. Pulu verirəm, saxlamalısan. Niyə minnət vurursan ki mənə? Bura mərkəzdir də. Türmə deyil ama. Onun yeri elə türmədir. Yox qardaş. Onun yeri sənin mənim kimi cəmiyyətin arasındadır. Daha mənə dəxli yoxdur. Pulu verirəm. Qalanı sənliydi. Qaqaş. Bir də bura ayağın dəyməsin. Eşitdin məni. Pulun zadın da lazım deyil. Nicatı biz özümüz müalicə eləyərik. Onu da özdən edirəm mənə zəng eləməsin. Lazım olanda axtarmasın. Düşürsən mən də ona tamamla yaşamaq istəmirəm. Nicat. Hara gedirsən? Mən burada qalmaq istəmirəm. Səni heç burada zoruna saxlamaq istəyən də yoxdur, Nicat. Mənim atam ölüb. Allah rəhmət eləsin, bilirəm. İndi sən getsən atan qayıdacaq. Sən başa düşmürsən, mənim atam mənə görə ölüb. Başa düşürüm. Yalan deyirsən, başa düşmürsən. Sən evindən oğurluq eləmişsən. Hə? Pul oğramısan evindən. Qardaşın arvadın qızıllarını oğramısan. Aton sən kayıfda tutub. Anon sənə qarğış eləyib ki, evə meydun gəlsin. Eləməyib. Amma mənə eləyib. Mən narkomanam, narkoman. Bunu görsən, bu səbəbi mənə atam almışdı. Klonum da qardaşım. Əvvəl mən xoşbəxt idim. Hamı mənə sevirdi. Bu mənə olan sevginin sübutudur. Başa düşürəm sən. Yox, sən mənə başa düşmərsən. Nicat, mən də narkoman olmuşum. Hə, mən də sən kimi, Muxtar kimi, Ruslan kimi narkoman olmuşum. O zibildən mən də istifadə eləmişim. Mən də valideynlərim mənə nifrət eləyirdi də. Nəinki valideynlərim. Dostlarım, yoldaşlarım hamısı məni silmişdi həyatımdan.
Yüzüme bak Nicat. Görürsen bu çapı. Bak bu o zibilin təsiri altında törətdiyim hadisədən qalıb. Hansı birindeyim? Bu danışdıqlarından 5 dəfə artığını yaşamışam Nicat. Amma mən də o vaxt sənin kimi belə eləsəydim, qaçsaydım, indi nə burada olmazdı. Mən də bu uşaqlara kömək eləyə bilməzdim. Ona görə də nə qal deyəcəm, nə də get deyəcəm. Seçim özünün. Fikirləş. Düşün. Fikirləş ki, atan səni nə cür görmək istəyirdi. Hə? Bax, onu düşün, ona uyğun qərar ver. Seçimini o cür elə. Ağaya zəhmət olmasa otağa yaxınlaşdı. Aqsaqqal, narahat olun. O da bizim bir qardaşımız. Sizə əmanətdir. Nömrəm sizdə var. Nəsə oldu, bir telefon zənginə buradayım. Arxayın gedə bilərsiniz. Gəl, qardaşı otağını göstər. Mən götürsəm. Nicat da sənin oğlun kimi gəlmişdi gələndə. Amma indi bizlə işləyir, bizə kömək eləyir. Sənin oğlundan fərqli o qalmaq istəmirdi burada. Amma indi qovruqda getmir. Maşallah. Allah saxlasın. Gəl qardaşım, gəl. Bayı yatarsan burada, mənim yanımda. Mən də burada yatıram. Əvvəl orada dostum yatırdı, Ruslan. İndi yoxdur, evdədir. Keç qardaşım, keç. Bu da şkafın. Bağım bunu qoyuram bura. Yerləş, qəşən dincəl. Qaqaş. Sən də narkomansan? Biz burada sözü işlədmirik, qardaşım.